Azərbaycanda bir sıra qurumların rəhbərləri və yüksək vəzifəli əməkdaşlarının korrupsiya cinayətlərinin üstü açılıb. Bu barədə ötən həftə ölkə mətbuatında da məlumat yayılıb. Yayılan xəbərlərdə Səhiyyə, Elm və Təhsil Nazirlikləri və Milli Elmlər Akademiyasının tabeliyindəki mərkəzlərdə dövlət vəsaitlərinin mənimsənilməsi faktları qeyd edilir. Belə ki, cinayət məsuliyyətinə cəlb edilən 80 şirkətə rəhbərlik edən Kərimov Rüfət Nürəddinoğlunun ifadələri isə araşdırmanın əhatə dairəsini genişləndirib. Onun şirkətlərinə dövlət qurumlarından və onların müəssisələrindən müxtəlif təyinatlı pulların köçürülməsi Maliyyə Monitoringi Mərkəzini şübhələndirib, bir neçə ay davam edən istintaqla ehtimal olunandan daha böyük yeyintilər üzə çıxıb. Yayılan məlumata görə Rüfət Kərimovla əməkdaşlıq edən məmurlardan biri də Elm və Təhsil Nazirliyinin sağlamlıq imkanlarını məhdud valideyn himayəsindən məhrum olmuş uşaqlar üçün 2 nömrəli ümumi internet məktəbinin direktoru Dilarə Məşədiyev olub. Hazırda sağlamlıq imkanları məhdud valideyn himayəsindən məhrum olmuş uşaqlar üçün 2 nömrəli ümumi internet məktəbinin direktoru işləyən Dilarə Məşədiyeva ilə bağlı Elm və Təhsil Nazirliyinin hansı tədbir görəcəyi maraqlıdır deyə azfakt.com-da yayımlanan məlumatda qeyd olunur. Səsləndirilən iddialarla bağlı bütün maraqlı tərəfləri mövqeyini işıqlandırmağa hazırıq.